Bir daha selamlar ve saygılar aziz ve değerli milletimiz. Programın ikinci bölümüyle bulduğumuzdayız ve söz kaldı Əmir Kəbirdə, yani takılıb kalmıştık. Əmir Kəbir çok belki de modern məktəblər zatlarına söz söhbəti ortadadır. Əmir Kəbir herkes sizə tanışdır. Çünkü birçok kitaplarda onun hakkında danışılıb, hatta ona onu çok çok büyük edilmiş kimi ve şahları Türk şahları küçültmek için esasen bu işi yürüdüler. Bunu da hamımıza bugün de məlumdur. Yani bilerek, belki de o zaman bilmirdik, böyle düşünürdük ki, Türk şahları, Türk olduklarını iş yazmadılar kadar. Yani buna Türk oldukları esen söz söhbəti değil. Çünkü Türkleşmişler, Allah'ımızı bir yoban gel demişler. Serialda da gördüğünüz kimi, belki hatırlayan dostlar varsa, elə Şah Abbas'ın serialına da baksak çok çirkin şekilde, çok kötü halda, çok pis lafzları ortaya koymuş, yani deyim, ifade edilmiş danışıqlarında, lehçeyle, çok berbat bir lehçeyle onu danıştırmaqlarına biz şahit oluruz. Esas mesele deyim de, bunun tamamı bu sistemin, tamamı bu propagandanın esas noktası budur ki, bizi özümüzden iğrenç duruma yürütmek, yani bizi özümüzden iğretmek. Özümüzden iyi gene, özümüzden uzak düşer, özlüğümüzden uzak salmak. Yani bu projelerle, bu projeleri bugün tarihte de var. Hatta tarihten tesvire seçilen seriallarda da vardı, filmlerde de vardı. Ama bu devam edir. Ancak esas mesele biz burada programda da ettiğimiz şimdi biz bakmırıq bu Türk şahıdır ve demirik bunlar hamımız değil imam peygamberdiler. Bir deyir, onların da yanlışları vardı. Onların yanlış tavırları da ortaya koyuyorlar. Hatta ad değişmeleri, iştibahlarını burada dile getiririk. Yani esas burada tuttuğumuz mesele Türk olduğu için biz onu büyük bahtamırıq. Onların işgallarını da deyirik. Ama Farslar belə iş görmürler. Bizim onların fərqi de esas noktası buradadır. Onlara ait olan her ne olduğu olsa əyriyən düzüne, düzdən əyrisine, fərq eləmir, pisine, yaxşısına. Hamısı yaxşıdır onlara göre. Çünkü onların kültürüne aittir. Çünkü onların kültürünü temsil edir, yaxşıdırlar ve güzeldirler. Onların da karşısında fakat biz pisik. Sanki bizim içimizde de aslında yaxşı yoktur. Bu faşist düşüncedir. Ve bizi de narahat edilen, bizi de inciden esas budur. Biz bununla mücadele. İster tarihte olsun, ister filmlerde olsun, ister siyasette olsun, ister bu gündem meselelerinde olsun, ister şehirlerde, şu bu təbizlerden söz etmektedir. Esas nokta bundan ibarettir. Ama görürsünüz ki, yeri gelende Türk şahlarını biz böyle tənqid edirik. Ve nokta, hangi noktadaydık? Şah Abbas, Böyük Şah Abbas. Şah Abbas'ı Kəbir, Kəbirden söhbət edirik. Ve onun bu mərkəzcil Mərkəz Qasidi, mərkəzil yox, Mərkəz Qasidi cildən söhbət elədi, hatta İlxanlardan, Moğollardan söhbət elədi ki, Mərağadır, bunlar Təbrizdir, payitəxt qılıblar və orada nə qədər də əsərlər bıraxıb, bugünləri biz onları fəxr edirik. Ama gəlib Böyük Şah Abbas'a yetirdik, Səfəvi Türk Şahına yetirdik və bunun əsərləri artık bizim fəxr edəcəyimiz, ya gözümüzün önündə bulunduracağımız bir əsərlər deyirlər maalesef. Bu noktadaydık. Mən sözü uzatmıram. Çok çünkü bu konu esas uzmanı Mehmet Bey'di. Mən de ona yardım ederim zaman zaman. Zaman zaman onun da bir tarihe de bu tarih programında da bu da itiraf edeyim Mehmet Bey. Mən özümə de çok yaxşı oldu. Çünkü mən düşünüyordum ki ömrümde heç vaxt her şeyle barışsam bir tek tarih ile barışmayacağım. Yani mesela o öğrenci zamanında da bu tarih kitabından hiç hoşumdan gelmezdi. Burada tarifliyim sözü verilmişse. Bu Xoyun nümayəndəsi vardı, Abdinzade. Onun kardeşi de bizim müəllimimiz idi zaman zaman. Bir gün ilk başta benden sordu, hə, bu tarih kitabına herkes necə baxır, fikrin desin. Ben dedim, tarih hiç sevmiyorum. Çünkü hansı şah gəlibdir, hansı doğuran gəlib, hansı obisini pürüz olubdur. O daha önce de şimdi ne mənə bir yaxşı işler yok, hamısını silib atıb deyib ki, onun hamısı pislerini çıxartıb o burada ve öz yaxşılığını yazıb. Sonra ondan sonraki silsilə gəlibdir. Bu da tamamen iş yoktu. O sebeple de takip zizibil bir şeyle kalıp tarixdə. Şey seçimde ben düşündüm ki, bugün okuduğumuz o tarixi kitaplarda doğrudan da zizibillerden söz söhbət edibdir. Yani görəcək işlerden, doğru görəcək işlerden. Eğer pasların əli olsa, onlarda bir söhbət vardı.
Hey Fars vəziri olsa bir söhbət vardı o istili öncə üzərlərdə. Yoxsa başqa ta şey Pəhləvi gəlinə kimin bunların hamısı Cumhur İslam Pəhləvinin də görəcək işlərini də görməzdən gəlibdi. İşim yox. Tarixi bizə bu cür ortaya qoyurlar. Yəni bu cür sunublar. Çox pis, yəni bu qaranlıq nöqtələrdən söz edir. Yarı oxuyanda adam qorxur. Mən o hissi hələ mənim canımdan çıxmırdı. Amma bu problem bahis oldu. Bəzi o nöqtələr ki, qaranlıq qalmışdı, işıq tutulsun. İşıq tutulunca görürsünüz, yox, o qədər qorxunuz da. Necə ki, bir bağlı misalı vardı. Qaranlıq bir eve, otağa girdiğinizde heç cisat görmürsünüz. Her şey olabilir. Ehsas bir şey gözünüze bata bilər, istiyorsanız ayağınıza bata bilər. Ehsas belki orada bir tane yırtıcı heyvan var qaranlıq görmüşsünüz. Ama ışık olanda ne olur? Görürsünüz ki, o evde əmin-əmanlıqda da kala bilərsiniz. Orada da ikisi ondan qorxudur. Ben düşünüyorum ki, bu programda bir səbəb oldu. O qaranlıq nöqtələri bir ışık tutulsun ve görürsün ki, tarixdən çox dərslər çıxartmaq olar. Işık tutulsan, güzel nöqtələr de vardı, onların üstünde dayanmaq olar. Məhəmməd bəy, bu sən, bu da Şah Abbas. Buyurun Şah Abbas'ını devam edin. Mesela bir daha sizi ve hürmetli izleyicilerimizi salamlayıram. Ben Çin'de o Şah Abbas bahsine başlamadan önce birlerse hatırladım ki, aslında biz niye söz çekildi Emir Kəbir'e ve demek olan Nasreddin Şah'a? Çünkü siz bir seriyaldan söz açmıştınız. Ben de istedim bir seriyaldan söz açam, ama da Emir Kəbir meselesi genişlendi, onu deyə bilmədim. Fakat indi de onu demekten önce bu program vəsaiti bir çay içirdim, öz-özümün fikirləşdim. Elə bil, mən birinci bölümün son dəqiqələrində Uzun Həsəni deyəndə dedim ki, Trabzon imperatorunun bacısıyla, bilmirəm, kızıyla dedim ya bacısıyla, çünkü hələ canlı yayında dönüb geriden baxmaq imkanım yok idi. Bəli, hər halətdə əgər bacısı desəm səhv eləmiş, ama kızıyla evlənir, demək olar Trabzon şahının Despina Hatun'la evlenir ve maceralar vardı ki sonralarda ki demek olar Şah İsmail'in özünde nəzür deyim nənə tərəfdən ora bağlı olur da yani cəddi sayılır elə Uzun Həsən. Bunların da bir bəhsləri var ki vaxtında danışmışız. Ama qeydirəm Neden bu yeri geldi ben de dedim canlı yayında gelse ne olur? Ben de fikirim ki birinci bölümde Gülistan mukavelesinde Gülistan çay dediniz. Ben özümde göz gülümde Türkmen aldım. say, Türkmen say. Eğer Külistan say desem o da sahibidir. Türkmen say demişim. Ha. İkisini ilave bir yere getirdin. Olur. Zaten canlı yayında Dilden bazen çaşmalar, dilde çaşmalar olur. Öz üzatları da təzəkkür verirseniz yaxşı olar. Ama hem ben de bir de o seriyaldan danışım. Sonra qayıdaq buna. Məsud bəy, bunu televizyonda yine görmüştüm. Adı yadımdan indi çıxıbdı. Məşrutə döneminin demək olar filmlerinin biriydi. Səttarxan. Qəşə, nəzir deyim, şirin-şirin farsça danışır, lap belə Tehranın göbəyinin ləhcəsində farsça danışır, əslən belə iynə ucuca türkü ləhcəsi yoxdur, amma Nasreddin Şahın belə ağır bir türkü ləhcəsi var danışığında. Baxın, o dediyiniz ha, istəyirəm bunu yetirəm. Çün o Qacar Şahıdır. Onu Türk olduğunu istiyorlar, göze sokarlar. Elə o siz deyən seriyalda da Şah Abbas'ın mordunda bu işi görmüşler de yaxşı. Ama Səttarxanın, kardeşim, təbiidir Nasreddin Şahın Türkçəyə, məsələn Farsçada ləhcəsi ola hətta. Yaxşı, çünkü Təbrizdə doğulubdur. Zaten Üsküdar'ın yaxınlığında o Kəhnəmə adında bir kət var, orada anadan olubdur. Azərbaycan kətlərində anadan olub, Təbrizdə böyüyübdür. Ta Tehrana getməyincə, əslən Farsça danışmayıbdır, o qədər, ən azı çox danışmayıbdır. Bunu biz o tarix xatirələrdən də görürük. Ha? Məsələ, bir çox şəxsiyyətlər ki, vəliəhdlə bahəm durudlar, gedirlər Tehrana. İlk dəfə ki, bunlar başlayırlar farsça danışalar, o Tehrana girdiklərindən sonra idi. Uzaq yerə getməyək, böyle budur, burada mənim iki dənə kitab qoymuşam bura. Çox da ittifaqən yazarı ziddi Azərbaycan və ziddi Türk birisidir. Abdullah Mustafi ki, bir dönem Azərbaycanda ustandar da olubdu, Azərbaycanlıları aşağılayıbdı, təhqir edibdi bu adam. Yaxşı. Vəli hər halətdə dədə babadan Qacar sarayında bunlar zad olublar, Munşi olublar, Mustafa olublar. Xatirələrini yazıb, dədəsindən başlayıb, əslində babasından başlayıbdı, xatirələrini yazıb ta öz dönəminəcən. Orada dəqiqən bu məsələyə işarə edir.
ki bir çoxları ki Vəliəhd Təbrizdən Tehran'a gedəndə və demək olar təxtə oturmaq istəyəndə Təbrizdə bunun sarayındaydılar, Darussəltənə Təbrizdə, Ali Qapıda əslində Zadın Vəliəhdin yanındaydılar. Bunlar Tehran'a gedəndə əslən farsça danışmağı əslən başarmırdılar bir çoxlar. Təzə başlayırdılar ki, farsça öyrənsinlər və farsça danışsınlar. Baxın, indi belə bir durumda normaldır ki, hətta Nasreddin Şah ki, biləxərə hər halda bir türkdür, türk mühitində böyüyübdür, farsça da ləhcəsi olsun. Amma bunun hansı zehniyyətdir ki, o kacerdanı aparır o mərhəliyə ki, Nasreddin Şahın ləhcəsini o qədər şədid vəziyyətdə müxatəbin gözünə, müxatəbin demək olar beyninə soxa, amma Səttarxanın ləhcəsini kamilən silə, şiftilit bura kamilən silə və Səttarxan elə bir Tehran göbəyində anadan olub düz də Tehranın ləhcəsindən farsı danışır. Qardaşım, Nasreddin Şah Fransızcaya müsəllətdir. İlk padişahdır bizim tariximizdəki xatirat yazıb özündən. Yəni qələm sahibi de özü yazır, hala şeir de yazır. Çünkü şeiri daha ondan önceki şahlarında çok şiir yazıblar. Nasreddin Şah da şiir yazır. Zamanında hünerlerinden demişik, ne kadar mutalaa ehli olduğundan demişik. Bunların hamısını demişik. İndi əgər qərardır bu arada. Birinin ləhcəsi az ola, ittifaqən Nasreddin Şahın ləhcəsi az ola. Sonra ən azı bir 5 dənə diplomat görüb, bir 5 dənə demək olar vəzir görübdür, 5 dənə demək olar bürokrat görübdür və bunlarla farsça danışmaq zorunda qalıb bəzilər. Hala diplomatlarla yox, bəli bu bürokratlarla demək olar Tehrandan gələn şəxsiyyətlərlə hətta elə o vəliəhdlik dönəmində məcbur olub hətmən farsça da danışsın. Eyni halda ki deyirəm, özü farsça kitab yazıbdır, özü farsça şeir yazıbdır. Səttarxan bir dənə çox az savadlı birisidir. Özü rəsmi təhsilatı yoxdur, bunu bilirik. İndi nə cür olur ki, Səttarxan ki, heç Nasreddin Şahın mindən biri qədər farsçayla nə fars mühitində olubdu, nə fars dilinin mühitində olubdu. Çünki dili nə cür öyrənmək olar? Ya gelsen durasan, bir gün gedəsən İngilistana, orada İngilisi, orada yaşayasan və İngilisi öyrənəsən, ya gedəsən dil kurslarına, kitab oxumağına, filmə, hələ bugünkü imkanlarına, filmə baxmağına filan. Yaxşı, bunların hansı Səttarxana fərahəm idi ki, Səttarxan eynən Tehran uşaqlarının ta fars danışa. Nə cür olur ki, o filmdə Səttarxan kamilən ləhcəsiz farsı danışır, amma bərəks Nasreddin Şah kamilən ləhcəni. Bunlar kacərdan bilərək də öz qərəzlərini demək olar müxatəbə aşılamaq, təzriq eləmək peşindədir. Məsələ mühüm olduğu üçün mən bir daha məcbur oldum bu məsələyə işarə eləyəm. Məsud bəy, əgər bir artırmaz var, gördüm dodaqlarınızı dəvətdiniz. Artırın, sonra olsun, qayıdarıq yine Şah Abbas'a. Mehmet Bey, yani bir balaca bir açıklama istemiyorum. Diyelim ki, yanlış anlaşılma olmasın. Biz burada diyende ki, Şah Abbas'ın lehçesi vardı. Ne güzel, biz onu deyelim, ne güzel ki, Eladır. lehçesi olsun. Lehçesi olması güzeldi. Ama bunlar orada bunu ile beyan değil, ile bir vaziyeti salla ki, muhatap için buna kulağı asır. Hatta Fasların özü de başka adamla, başka milletlerde buna kulağı asında iğrenç hala gelir. Yani Ha, onlar Mesut Bey, bilhassa sözünüz tamam. şahsıra. Bağışlayın ha. Şayet hatta deyə bilməsək de gözəldir. Deyək normaldır ki ləhcəsi olsun. Yani Olur. adidir ki ləhcəsi olsun. Hatta çün Səfəvi sarayında belə, Səfəvi sarayında belə o zamanın demək olar səyyahları ki gəliblər, demək olar Səfəvi sarayını yaxından görüblər və bunun haqqında kitablar yazıblar. Neçəsi işarə edib ki, Səfəvi sarayında türkçədən başqa bir dil biz eşitmədik. Yani orada belə farslar da ki gəlirdilər, işləyirdilər, çoxu türkçə öyrənirdi. Çünki saray zaten saray dili türkçə idi. Biz zaman zaman türkçənin haqqında danışdığımızda demişik. Demişik ki, əşrafiyyət dili türkçə idi. Ya təbəqə-i əşraf türkçə danışırdı. Saray ya kax adamları türkçə danışırdılar. Bunları demişik. Yani bu bir eybi deyil. En azı gözəl de deməsək, deyəcək ki, normal bir məsələdir ki, Nasreddin Şahın ləhcəsi olsun, Səttarxanın ləhcəsi olsun, Şah Abbasın ləhcəsi olsun. Bu, ama bunu bir eybi kimi göstərirlər. Mən istəyirəm bunu deyəm. Yaxşı? Buyurun. Doğru. Yani ben de sizin o noktaya işare edeyim ki, biz burada onun Türkçe lehçesi olması çok normaldı. Gerek de olsun.
Yani büyük alimlerimizin de görürük zaman zaman bunların Türkçe lehçeleri vardı. Hatta Türk lehçelerine bile tahkik eləməkləri de vardı. Bu çok güzeldi. Yani adam kim olduğunu danmır hiç, onun üstünde de durubdu. Belki de mesela çaba gösterseydik, lehçesi de danışabilen adamlarımız bu zamanda var da, bu zaman teknolojisiyle, okumasıyla, ilişkileriyle dil öğrenme kadar çetin bir şey değil. Kabahçı derler, geçmiş tarih değil ki. Ancak burada öz şivesini, öz lehçesini orada saklamak bence çok da güzeldi. Yani yerlidir ve güzeldi. Ancak biz burada kastettiğimiz budur ki, muhatabı ki, İran televizyonunda bu programı İvana ve Godel'e hazırlıyorlar. O muhatabı başka Türk olmayan mesela Ərəblərə, Kürdlərə, Bəluçlara, Lorlara, Cilekçilere, herkes bakır bunları programlara da. Esas burada onu İran onların gözünde Türk şahını küçültmeye çalışırlar. Bu siyaseti biz seyrettik. Yani, o siyaset hiç onlar düşünürler bizi aşağılamağa. Bəli orada da hatta bizim lehzemizden de aşağılayırlar bilemize. Bir karikatür bahsine gitmiyor. Gidip gündem günde bu meseleleri görüyoruz. Yoksa bizim lehçemiz güzeldi. Gerek de ola. Fars danışanında da gerek Türkçe lehçemiz ola. Başka dillerde danışan ne işgali vardı? Bu bizim kimliğimizi gösterir. Bu nişan verir ki biz o dil ki danışıp başka bir dilde başarırız. En azı budur da. Bunu çok maruf cümle budur. Değil lehçen olanda herkes bilir ki sen bir de başka bir dil bilirsen ki başka ayrı dilde danışan da lehçen vardı. O adamlar ki lehçeler yoktu yani öz dillerini danışırlar. Təbiidir yani bu. Bu özü bir dənə fəxridir yani. Bundan utanmaq yeri deyil. Mən de orada istəyim belə alınmasın ki biz oturmuşuz televizyonda deyirik ki Şah Abbas o dil ləhsəyindən deyib de pis idi. Yani Şah Abbas məsələn səlis fasıda danışsa geçiyorlar. Yok. Onun arkasında o faşisti siyasətdən söhbət gedirdi. Mehmet Bey sözü ve onu kestim. Buyurun. Xahişim. Her halde mesafedim. Ben o bahse idame vermirəm. Çünkü biraz şayet bakışlarımız fark ediyor. Elbette umumen sözler ise katılır ama böyle her halde olabilir ki bazı cüziyatta biraz ihtilaf ola bu da normaldır. Belki başka bir gün başka bir programda danışarıq. Dönürəm çünkü esas sözler izne muvafiqim ilə dönürəm zada. Şah Abbas meselesine. Ve dediğimiz kimi Şah Abbas mesela zamanında sadece bu baş şəni değil ki Azerbaycan'dan kopur ve İsfahan'a gedir. Ve sadece Azerbaycan Türkü olan bir şah değil ki Azerbaycan'dan kopur ve Farsistan'a gedir, başka bir bölgeye gedir. Belki bunun dalıca Azerbaycan'ın sermayeleri de gedir oraya ve bu sermayeler hem maddi sermayelerdiler ve hem manevi sermayelerdiler ve bunları işare edildi. Yani bir tacir ki durucudur oraya, bir sənətkar ki durucudur oraya, hatta bir alim ki durucudur oraya. Bunlar əlavə ki Azerbaycan'da da o sermaye yoktu da işlenen, çünkü o sermayeyi götürüp özüyle yapıp. İndi bu sermaye maddi sermaye de olabilir, manevi, ilm, bilim bunlar da olabilir ve insani sermayeler de olabilir. Yaxşı, bunlar gedirlər ve İsfahan'a ve Azerbaycan'da bir boşluk yaranır bilesdi. Yani en azı o daha önceki durumda olabilir en azı. Çünkü büyük sermaye sahipleri durublar gediblər, sənət sahipleri durublar gediblər, iş bilen adamlar durublar gediblər, təkid edirəm, elm sahipleri durublar gediblər. Yaxşı, bunların hamısını sən bir toplumdan bunları xaric eləsən, o toplumda bir de nəsə bir şey axsayacaq ya laxlayacaq da, biz adım boşluğu ehsas olunacaq da. Ve bunun dalıca da sadece bu olmadı ki, yine de deyirəm, vaxtı Şah Abbas o Gürcüləri ve hatta Farsları ve Bəqiyələri daha çok meydan verdi. Ta Qızılbaşların demək olar o iktidarından özünü qurtara bilə. Qızılbaşların o iktidarını sındırmaq üçün hatta Şah Sevənlər adında bilirsiniz bir ordu yarattı Qızılbaşların qabağında. Ve hatta öyle bir şərait yaranır ki Türk ile Fars ki her zaman birbirleriyle çekişmedediler bu tarihte. Səhv etmirəmsə Minorski'nin bir cümləsi vardı. Deyir, İran tarixi əzəldən bəri Türk ile Fars'ın çekişmesinin tarixidir.
Yaxşı. O İran-Turan məsələsini nəzərdə tutsaq ki, o surələrdən, mitoloji dönəmindən yadigar qalır ta indiyəcə. Hər halda bu onun cümləsi idi ki, bir ləhzə zehnimə gəldi, burada dilə gətirdim. Muntaha maraqlıdır ki, Şah Abbas dönəmi elə bir şərait yaranır ki, hətta bəzi zamanlar biz görürük Türklə Fars istəyir bir-biri ilə əlbir ola da öz aralarındakı o çəkişməni unudalar. Ta Erməni və Gürcülərin qabağında biraz mövqeyətlərini hifz eləyə bilərlər. Yəni Şah Abbas o qədər Ermənilərə və Gürcülərə həm sarayda və həm orduda meydan verib ki, o birinci bölümdə də o Allah verdi xan vəzirdən ad çəkdim da burada. O qədər meydan verib ki, o deyir o ortaq düşmənin qarşısında bu seri Türkünən Fars da istəyirlər bir-birləri ilə yaxın olalar da öz mənafelərini, maraqlarını qoruya bilərlər, caygahlarını qoruya bilərlər. Bəli, baxın, belə bir şəraitdə, yəni istəyirəm bunu deyəm, qızılbaşlar çox ağır bir zərbə görürlər Şah Abbas dönəmində. Hətta bir çox qızılbaşlar Səfəvidən elə o dönəmdə ayrılırlar, belə istəyək, yəni öz talihlərin ayrılırlar, öz alın yazılarını ayrılırlar. Barmaq sayında demək olar Qızılbaş tayfalarından ki, dəfələrcə bu proqramlarda demişəm, Səfəvin son gününəcən ona vəfadar qalırlar, ittifaqən Qacar tayfasıdır və mən misalların demişəm, məsələ Fətəli Xan Qacardan söhbət eləmişəm ki, İsfahan mühasirə olanda durun gəlir və istəyir Səfəvi xanadanını qorusun, hətta Əfxanlarına bir dönəm cəng eləyir, bəhslərini eləmişəm da burada cüziyyatından. Və bu məsələni yani biz nəzərdə alaq ki, burada Azərbaycandır ki, ehsas eləyir da qudrəti siyasi ilə əldən verir, qudrəti iqtisadi ilə əldən verir, özür deyil, sərmayəsini də əldən verir. Əhməd Bey, mən sözü kəsəcəm, bağışlayın. Baş. Elə burada bir çoxların zehniyyəti, uzun zamandır bilirəm, görmüşəm. Bir çoxların zehniyyəti burada şahsevənləri Türk bilirlər. Halbuki şahsevənlər tam qızılbaşlara, yəni demək olar, müqabil yaradılan bir indi durdu. Onların da əsas yan üstündə bir yerdə dayansaz mən nəzərimə gəlsin. Bu, yeni bu soru ortaya qoyuram ki, şahsevənlər ki, söhbəti olur və çox zaman da hətta tayfaları bu günlərdə görsən var olduqlarını ortaya çıxar vardılar yani zaten şahsevenlerde. Türkçe'de danışırlar. Ama bunların menşeleri zaten Kızılbaşlara karşı Şah Abbas bunları ortaya çıkartmıştı. Bunların yani esas menşeler ne oldukları dediğiniz için bir işaret ederiz. Yani istedim təkid olsun ki Gürcüydü, Ermeniydi. Bunlardan təşkil tapmıştı. Bunlar Şah'ı seven adamlarıydı. Ve hatta yadımdadır belki Səfəvi zamanında bilmem. Belki yadıma belə gəlir ki hatta işaret ederiz ki bunlar qulamlarıydılar. Yani qulamlardan təşkil tapmışlar. Bir de o nöqtəni bir de işaret etsəz məncə yaxşı olar. Yani değerli izleyicilerimize bir hatırlatma olar. Buyurun. Məhz bəy, lütfən xatirimizdə olsun bir proqram əslən özəl olaraq bu şahsevənlər haqqında biz danışaq. Çün şahsevənlərin soy kökü çox tartışılır, belə deyim, yəni çox üzərində tartışmalar vardır. Elə siz baxsaz qaynaqlarda da fərqli baxışlar ortada vardır. O ki, müsəlləmdir, şahsevənlər sonralar çoxu türkləşiblər. Evet. Çoxu türkləşiblər, yaxşı. Özəlliklə bugünkü şahsevənlərimiz ki bizim vardır. Ən azı Azərbaycanda yaşayan kəsimin hamısı türkdür. Ən azı. Və huviyyət tərifinə gələndə hər zaman deyirik, mühüm deyil ki 500 il bundan qabaq nə idi? Mühüm budur ki, bu gün özünü nə bilir? Yaxşı. O günlərdə dostlarım biri bir misal vurmuşdu. Vaşinqtonda bir nəfəri görmüşdü, dədə-babadan. Məsələn, nənəsi filan yerli idi, babası filan yerli idi. Özünə deyir ki, sən özünü nə bilirsən? Qeydib cavabında deyir ki, əlbəttə ki, özümü Amerikalı bilirəm. Da sən indi hamına deyəsən ki, sənin nənən İranlı idi, məsələn, baban filan yerli idi. Bu özünü Amerikalı bilir, tamam, iş qurtuldu. Yəni ona görə bugünkü şahsevənlərdən mənzur söz saldığımızda təbən ki, bunlar da nəsil-nəsil ard-arda türkləşiblər. Amma təməl şahsevənlər ordusu o zaman təşkil tapılır. Dediyim kimi, Şah Abbas daha çox Gürcülərə və ermənilərə yer verir. İçlərində türklər də var idilər. Yəni bu cür deyil ki, fəqət deyək, baxın necə Qızılbaşda fərqli-fərqli tayfalar var. Şahsevənlər də o zaman məsbə, yəni bir zadı nəzərdə alaq. Biz tarixdən danışırıq. 500 il bundan öncədən danışırıq. Yaxşı.
Hatta belə bir gün nəmsi, vaxtı bir dənə ölkədə sərbaz istəyirlər alalar, yanım bir nizam vəzifə sərbaz istəyirlər alalar. Bir gün nəmsi orduda sərbazları nəzərdə alaq, Kürt də var, Fars da var, Türk də var, Ərəb də var. Çünki bölgənin başa başından sərbaz alıblar da, yəni bir gün nəmsi sərbazlar hər dildə vardılar. Onun üçün Qızılbaşların yanında şah sevənlər təşkil tapılanda təbən ki başqa tayfalarda şah sevənlər qruhuna qatılırlar, daxil olurlar. Amma o ilk başda yuxarı caygahlar, təkid edirəm yuxarı caygahlar, fərmandehi postular ittifaqən qeyri-türklərə verilibdir. Bunu istəyirəm təkid edirəm. Fərmandehi postlar qeyri-türklərə verilibdir. Və bu da o acı və facə ittifaqlardan da amma vaqiyyətləri dilə gətirək. Onun üçün bir məsələni də mən burada lazım görürəm bir daha deyəm. Yadıma gəlir 2-3 şeir demişəm. İmperatorluqlar bir gecədə vücuda gəlməzlər. Bərəksi o yanlış tarixi dərsi kitablar ki, məhz bayaq dedim, nifrət eləyirdi. Gərək də nifrət eləyəsən, çünki başdan dibə yalandılar, yaxşı. Bərəksi o tarix dərsi ki, bizə orada verirlər o kitablarda, imperatorluqlar bir gecədə yaranmazlar və bir gecədə çökməzlər, aradan getməzlər. Yarandıqlarından öncə bəzən neçə illər və bəzən hətta 100 ildən çox zəminə vardı ki, o imperatorluq yaransın. Elə sanıram keçən proqramıydı ki, mən burada dedim. Yaxşı. Hətta fikir eləyirəm adını da biraz xatırlamırdım. Dedim ki, adını tam xatırlamıram. Məhəmməd Həsən Xan Qacar idi o ki, adını tam xatırlamırdım. Yaxşı. Dedim ki, az qalmışdı Şirazı fəth eləyə. Şirazı fəth eləsəydi, Qacar demək olar imperatorluğu o tarixdən qurulmuş olurdu. Amma Azərbaycanda bir ittifaqlar üz verir, Azadxan Əfqan var idi. Burada bir şureş başlayır, oradan İsfahanından gedirdi Şiraza, yolda qayıdır bir də gəlir Azərbaycana və dalıca o olaylar ki, üz verir, biləxərə nəticə ala bilmir. Tamam, özü də canını əldən verir, öldürülür. Bunları zamanında fikir eləyirəm, söhbət eləmişik. Hər halda bu iş üz vermir, ola bilmir. Kərim Xan qüdrət qazanır. Ya, istəyirəm mi deyəm ki, Qacar İmperatorluğunda elə danışırlar. Baxın o dərsi kitablarımıza baxın. Kərim Xan Zənd öldü. Ağa Məhəmməd Xan fürsətdən istifadə elədi. Tez qaçdı getdi Zada, Qurqana. Orada öz adamlarını yığdı başına və gəldi Tehrana, gəldi Əryana aldı orduşa. Qardaşım, Ağa Məhəmməd Xan getməyərdi. Bir dənə Həsən gedərdi, Hüseyn gedərdi, Qulu gedərdi. Görüm nə cür o şahlığı təşkil verirdi. Niyə Ağa Məhəmməd Xan bu işi görə bildi? Min dənə ayrı sərdar var idi, hakimi məhəlli var idi. Niyə onlar görə bilmədi, bu görə bildi? Buna görə ki, ta gedib ən azı Səfəvi dönəmindən bunlar xandan olaraq qüdrət sahibidirlər. Siyasi mübarizə sahibidirlər, nizami mübarizə sahibidirlər, təcrübə sahibidirlər. Atası İsfahanın dərvaza, atası əslən İsfahana ələ keçirtmişdi. Nə dərvazaları? Atası Şirazın dərvazalarını nəzər getmişdi. Yaxşı. Eynən necə ki imperatorluqlar bir gecədə yaranmırlar, bir gecədə də çökmürlər. Səfəvi imperatorluğunun çökməsini bütün yıxırlar Şah Sultan Hüseyn'in başına. Həm xurafat idi, əyyaş idi, filan idi, nəm İsfahan, Əfqanla gəlmişlər İsfahanın dərvazasına. Bu adam məsələ hələ oturmuşdu, tesbehi ilə oynurdu ya, əyyaşlıq eləyirdi ya, hər nə idi. Qardaşım, bir dağa çıxırsan, ta o zirvəyə çatınca sən baş yuxarı gedirsən. Amma həmin ki o zirvədən bir addım yendin aşağıya, əslində sən o ətəyə yenmən, yerə, daminəyə yenmən, elə o bir ilk addımdan başlayıbdır. Mütləq hələ özünü zirvədə görürsən. Ama əslində sənin o aşağıya yenmən oradan başlayıbdır. Tüm imperatorluqlar çökməsini araşdırmaq istəyiriksə, gərək onların, bu teorini mən büyünəcəm, Cisarətə baxmayın, heç bir yerdə oxumamışam. Bəlkə də yazıblar, mən oxumamışam. Amma mənim tarixi mütalələrimdə ələ gətirdiyim öz teorimdir. Yaxşı. Bəlkə ayrı adamda yazıb, mənim xəbərim yoxdur. Amma 2-3 seridə dilə gətirmişəm. Bir belə tarix oxuduğumda özümün çıxartdığım nəticədir burada dilə gətirir. Tüm imperatorluqların
pozulmasını, çökməsini, aradan getməsini araşdırırıqsa, o imperatorluqların ən zirvədə olduqları dönəmi araşdırmalıyıq. Çünki səhv ittifaqən orada başlayıb ki, ən zirvədən aşağı inmələr başlayıb. Və əlan biz Şah Abbas dönəmində o nöqtə zəifləri axtarıq. Bir dənə də misal qurum. Osmanlı İmperatorluğunun çökməsindən söz gedəndə ümumən 18-ci yüzillikdən, nəhayət 17-ci yüzillikdən başlayırlar araşdırmağa. Niyə? Çünki 15-16-cı yüzilliklərdə Viyana'nın qapısına can gedibdir. Yaxşı. Mən bayaq nə dedim? Dedim Sultan Süleyman Qanuni'yə Avropalılar mühtəşəm Süleyman deyirlər. Yaxşı. Ən muxtədir Osmanlı imperatorluqlarının və bəlkə Osmanlı imperatorluğunun ən iqtidarlı dönəmi idi. Hətta Sultan Məhəmməd Fatih dönəmindən daha iqtidarlı. Dəqiqən Osmanlı imperatorluğunun çöküşünün binası Sultan Süleyman Qanuni tərəf zamanında qoyulubdur və ən başda gedəni qanuni kapitulyasyon ki, Sultan Süleyman Qanuni bilə-bilə və özü qəbul elədi və Avropalılara verdi. Niyə? Çünki o qədər qudrətli idi Osmanlı İmperatorluğu ki, bu işindən istəyirdi Avropalı sərmayədarları cəzb eləyə Osmanlı İmperatorluğuna. Amma bilmirdi ki, 300 sənə sonra həman bu qanun Osmanlı İmperatorluğunu fələc eləyəcəkdi. Osmanlı sərmayədarları, tacirləri, iş sahibləri çalışa bilməyəcəklər. Çünki Avropada inqilab sənəti üz verəcəkdi, Avropanın sənayeyi gəlişəcəkdi, tacirlər cinslərin ucuz qiymətə gətirib Osmanlıya daxil eləyəcəklər və çün kapitulyasyonları varlarıdır, əvarizi qumrukidən yuxarı səthədə muafdırlar, ucuz qiymətə bunları orada yayacaqlar. Şah Osmanlı padşahının belə haqqı yoxdur ona çəkil oyuna deyə tacir. Çünki anlaşma var arada. Sultan Süleyman Qanuni mühtəşəm Süleyman bu anlaşma verib. Mutlaq ha zaman verib. O zaman ki, o qədər Osmanlı İmperatorluğu qudrətli idi ki, bu anlaşma Osmanlı İmperatorluğunun nəfinə idi, zərərinə dəyirdi. Çünki sərmayəni çəkirdi, gətirdi bu ölkənin içinə. Bəs nəticədə? Ya, əlbəttə indi sabah biri nəticə almasına ki, Rəhmani Fər deyir, kull Osmanlı İmperatorluğunun çökməsinin səbəbi. Xeyr, heç bir imperatorluq sadəcə bir dəlilə görə çökməyibdir. Fərqli dəlillər, şərait, zaman, məkan, bunlar hamısı əl-ələ verirlər. Amma ən önəmli dəlil, ki nə də deyirəm budur. Gəlirik burada nəzər olur Şah Abbas dönəmi. İlk Hoşça. başta anlattığımız kimi, Səfəvi İmperatorluğunun qurucuları kimlər idilər? Qızılbaşlar idilər. Səfəvi İmperatorluğunu ayaq üstə saxlayanlar kimlər idilər? Qızılbaşlar idilər. Qızılbaşlar kimlər idilər? Doğu Anadolu və Azərbaycan türkləri. Sən bəxti bunları silirsən, qoyursan qırağa, öz kökünü baltalayırsan. Çox sadəsi. Və bəran ki, çünki bunun yerinə gəyək birini oturdasan, gətirirsən Gürcünü oturdursan bunun yerində, Erməni oturdursan bunun yerində, Farsı oturdursan bunun yerində, tamam? Bu sənə ama ürək yandırmayacaq şey. Bu bir nəmsi səndən o mənfəət ki vardı, o mənfəətin peşindədir. Və bu olacaqdı ki, Şah Sultan Hüseyn dönəmində Fətəli Xanı Qacar ki, ürəyi yanır bu xandana həmçinan, çünki özündən bilir Səfəviyyəni, çünki bu xandan deyib biz gətirmişik qudrətə. Durur, heç İsfahanda dəyərdi bu adam. Durur, demək olar öz adamlarını götürür, at çaptıra çaptıra gəlir İsfahana. Əvvəl günündə gedir Əfqanlarla savaşır, nirusu az olduğuna baxmayaraq onlara bətər də zərbə vurur. Gəlir Şahın huzuruna Şah Sultan Hüseynin ki, Şah Sultan Hüseyn əvvəl ondan təşəkkür eləyir, bir dənə qızıl nişan demək olar zat verir, şəmşir verir, qılıc verir ona. Bu deyir ki, mən səndən fəqət bir zat istəyirəm. Mənə ordu ver ki, nə mən bunların, bu Əfqanların hamısını buradan rədd eləyim getsinlər. Şah Sultan Hüseyn qəbul eləyir, amma həmin ki, Fətəli Xan Qacar oradan saraydan çıxır eşiyə, vəzirlər deyirlər, nə iş görürsən? Hansı vəzirlər? Gedin Şah Sultan Hüseyn dönəminin vəzirlərinə baxın, hamısı farsdılar. Ya ən azı qeyri türkdülər. İkincisi, zatlar kimi nəzir deyim, əllamə məclislər kimi adamlar vardılar Səfəvi sarayındakı deyirlər, baba nə Əfqanısı, kimdən qorxursa?
Biz bir dənə səlavat sövürsək, bir dənə aş pişirsək, hər nə oxudunda bir dənə ya İmam Zaman desək, onlar pudra olacaqlar, aradan gedəcəklər. Yəni istəyirəm bunları deyəm ki, bir imperatorluğun çökməsi ən zirvədə olduğu ləhzə başlayır və burada da Səfəvi imperatorluğunun çökməsi orada başlayır ki, özünə ən sadiq, ən vəfadar güclərə meydan verməkdənsə gətirdi qeyri türklərə, qeyri qızılbaşlara meydan verdi, onları gücləndirdi, onları qüdrətləndirdi və nəticəsində biləxərə bir fasilədə günü gündən zəifləyər imperatorluq, birdən aradan getməz ki, günü gündən zəifləyər və sonunda aradan gedər. Tamam. İndi o cəryanlardır ki, Azərbaycanda da müxalifətlər başlayır Məsud bəy. İki halət başlayır müxalifətlər. Bir güc çəkişməsi kimi, güc çəkişməsi kimi. Çünki hələ hər nəmin olandan sonra hakimiyyət bir türk hakimiyyət sayılır. Tamam. Yəni eyni halda Azərbaycanda müxalifətlər başlanır. O Azərbaycan ki, o iqtisad cəhətdən biraz həyat çətinləşir, yaşam çətinləşir filan. Bir nə o demək olar, oradakı xanlar, oradakı o hökumətlər və qızılbaşlara mənsub olan ittifaqən məxsusən o ərbablar çalışırlar ki, imkanı olduğu qədər mərkəzin dəsturlarından sərpiç eləsinlər. Hətta bəzən şurişlər üz verir, istəyirəm bu sözü mən dilə gətirəm. Və ikincisi, bəzən məzhəbi nafərmanlıqlar şəklində bu özünü göstərir. Yəni, vaxtı Səfəvi sarayında özəlliklə Zat dönəmindən, Şah Təhmasb dönəmindən başlayıbdır və Şah Abbas dönəmində də idamə tapır. Bir növ fiqhi şiə təbliğ olunur, şiə fiqahəti təbliğ olunur, yaxşı saray tərəfindən. Bu nəzərdə alın ki, o zaman yenə də deyirəm, bugünkü məfhumda nasionalizm hələ ortada yoxdur. İnsanlar etirazlarını göstərmək üçün o saraya çalışırlar, onun təbliğ elədiyi o ideolojiyə demək olar o ideolojiyə ağızayrılıq eləyirlər, qombiləsdir. Necə bir nəmsi, məsələn, Tehranda, mərkəziyyətdə bir dənə ideoloji vardır ki, biz bunu farslılıq və şiəlik ya hala şubilik adlandırırıq və çalışırıq ki, bunu qəbul eləməyək bu ideolojini, çalışırıq özümüzü fərqli görsədək ki, fərqliyik də. Həmin dönəmdə bu vardır. Vaxtı saray gəlir, şiə fiqahəti təbliğ eləyir, Azərbaycanda görürük ki, o irfani ya təsəvvüf daha çox canlanır ittifaqa. Daha öncədən də var idi, amma bu dəfə daha çox canlanır. İrfan ittifaqən bir növ həmişə, hətta bir növ səssiz etirazı idi. Düzdür, bəzi vaxtlar hətta səsli etiraza da təbdil olubdu. Vəli səssiz etiraz kimi, yəni hakimiyyətin təbliğ elədiyi inanca ağızayrılıq eləmək anlamındadır. İstəyirəm bunu deyəm. Çünki biz bu cərəyanlara Şah Abbas dönəmində də şahidik. Buracan da deyil. Məsud bəy, Azərbaycan Şah Abbas dönəmindən demək olar mərkəziyyətini elə əldən verir ki, ta günümüzə qədər Azərbaycan heç zaman baş şənd ola bilməyibdir. Yaxşı. Yəni son zaman ki Azərbaycan baş şənd olubdu, Şah Abbas paytaxtı İsfahana daşıdığı son günüydü. Ondan sonra Büyünəcən, Təbriz ya Azərbaycanın hər hansısa bir şəhri. Yaxşı. Əlbəttə biz Quzey Azərbaycan bağımsızlığını əldə etdikdən sonra o başqa məsələ, onu demirik. Hər halda Güney Azərbaycandan bəhs edirik. Əlbəttə Türkmənçay müqaviləsindən öncə Quzey ilə Güneyi ilə bərabər bəhs edirik. Yaxşı, Azərbaycan heç zaman baş şənd ola bilmədi. Düzdür ki, Qacar dönəmində biraz o keçmiş etibarını əldə edə bildi. Bütün Darussəltənə adlandı, Vəliəhd təxtdə, orada təxtə oturdu. Amma yenə mərkəziyyət Tehrandadır. Və dualitə, ikilik, Tehran-Təbriz ikiliyi günü gündən təqviyyət olunur. Bunu biz fərqli cərəyanlarda görürük. Hətta belə hər şah ki ölür, onun o demək olar vəliəhdi ki, özü ilə 5-10 nəfəri götürür apar Tehrana, hər seri arada bir ixtilaflar və ixtişaşlar, bayaq da misalım vurdum, dedim var. Məsud bəy,
Mən belə düşünürdüm ki, bir məşrutiyyəcən ən az danışa biləcək. Bəli, üçün biraz söhbətlər haşiyə oldu. Bəlkə də elə bu haşiyəyə çəkilmələr də yaxşı. Üçün haşiyə deyəndə tarix haşiyəsidir. Tarix bəhslərimizdən çox eşiyə çıxmırıq. İnşallah gələn həftə proqramımızda Qacar dönəmindən söhbət eləyəcəyik və əlbəttə Səfəvidən ta Qacar dönəmində bəhs eləyə bilərik. Bəli, daha çox bizim təkidimiz Qacar dönəmi olacaqdır. Buyurun, son söhbətlər sizdə. Mehmet Bey, doğrudur. Yani Gazar meşrute ve burada o dediğin gibi Gazar'da bir dönüş noktası vardı. Ben de o, yani siz tam öyle diye şey ürenmen dediniz. Ben özüm de hissettim ki o gene de bir o veliyet nişinlik ve Türklük bir başa yine de bir canlanıyor. Yani İsfahan'dan Tehran'a gelende yani İsfahan'da daha da garipsenmişiz. İsfahan'da daha da Evet. özgürleşmişiz. Ama burada da yine de o kıvamını tapabilmir. Yani Azerbaycan'dan uzaklaşınca Tehran'da yine de bir olduğu zaman yine de Azerbaycan meyilliği var, paydı veliyetnişinliği vardı. Ama olmuyor. Yani bu ceryanlar o zamandan Şah Abbas dövründen, Kızılbaşları dövründen çıkartmaktan belki de böyle diyelim ki bizim de o zirveden yenmek zamanımızdır. Ben böyle düşünüyorum ki zirveden yavaş yavaş yeniriz. Yerimizi Kızılbaşların yerine Gürcüler, Ermeniler, Farslar alır. Ve sonra da yine bunlar gene de Gazar'da da hemen bir şeyler devam eder. Yani demokrat bunlar hükümette yine de önemli rol oynuyorlar. O ikilikçi değilsiz devam eder. Yani Tebriz ile Tehran arasında sonuç itibariyle de Gazar'dan sonra da getirecek hatmanları sohbet edilecek. Benim aklıma bile geldi ki sonuç itibariyle de biz o iktidarımızı kökünden elde veririk ve Pehlaviler iş üstüne gelir. Ancak bu ne demektir? Bu o demektir ki yine biz büyüğünlerde mumuzadilerimiz tam bu işi ters çevirmekti. Yani tarihte bunun misali çoktu. Bize Faslar Sasani zamanından hem ara sıra da bazı hükümetler kurdular Zendiye filan balazı bir hükümetler de kursalar bu mücadelelerin devam ettiler ve bir noktaya getirdiler. Büyüğünlerde biz de bu tarihlerden ders alarak düşünürüm ki sırası gelmişti. Biz de öz mücadelemizi, öz bu merkezcil, o Azerbaycan mihvercilik düşüncesiyle bir hükümetimizi kurmaya çaba gösterdik. Ve bu tarihi süreçte yani bir mendigi bir süreçti. Yani bir anormal bir şey değil diye düşünüyorum. Bazen de bu tarih özü adamı ister istemez bir yol koyuyor kabağına. Bu gidişat adamı bir fikrini meşgul edir ki bu fikir tarihten aldığımız derslerden böyle düşündük ki de zaman o zaman da biz de indi hükümetin içinde değil, hükümetin içinde de varız, hükümetin dışında da günü günden güçleniriz. Ve düşünürüm ki bu rival doğru mihverine gelecektir ve Türkler yine de o merkezcil tefekkür ortaya yani bu merkeziyeti Tebriz'e, merkeziyeti Güney Azerbaycan'a kaytarmak da bu tarih programlarından bize ders olur ki olması lazımdı ve bu gidişat da onu gösterir diye düşünüyorum. Ben fikrim programımızın zamanı da bitiptir. Değerli ve aziz izleyicilerimizi gelen program dediğimizde sabah öbürü gün cuma akşamı programı kadınların hakları, hukukları ne kadar da Mehmet Bey'inize de işareler danışmanı bitmez. Ben bugün de buradan tebrik ederim. Yani kadınlar dünya kadınlar gününü ancak cuma akşamı onun hakkında, onların çetinlikleri hakkında, mücadeleleri hakkında ve toplumumuzda hatta kültürümüzde özümüz elimizden ne gelir doğrudan da çok işler bizim öz elimizde. Onların üstüne dayanarak cuma akşam programı da kulluğumuzda olacak. O güne kimin sağ kalın, selamet yaşayın.